إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد. Ən birinci olaraq təşəkkür edirəm kim ki elmin yəni yayılması üçün, insanlara çatması üçün, insanların faydalanması üçün səbəbkar olur. Allah Azza və Cəllə onlardan razı olsun. Allah Azza və Cəllə onlara bunun mükafatını qat-qat artığını versin. Və həqiqətən elmi yaymaqdan, elmlə məşğul olmaqdan böyük heç bir əcr ola bilməz. Və həqiqətən Allah Azza və Cəllə buyurur ki, Quran-ı Kərimdə: "Əc'altum siqayətəl hacci və imarətəl məscidil harami kəmən əmənə billahi vəl yevmil axiri və cahədə fi səbilillah la yəstəvunə indəllah." Deyir, siz Məscidül Haramı tikib abadlaşdırmağı və orada olan həciləri yedizdirməyi, Allaha iman, yəni elm. Bilirsiniz ki, Quranda harda iman kəlməsi keçir, orada elm kəlməsi keçir. Yəni elm, çünki elmsiz iman yoxdur. Deyir, siz Allaha imanla və Allah yolunda olan cihadla bərabər mi tutursunuz? Yəni Allah yolunda olan cihad bu dəqiqə nədir? Ən böyük cihad, cihad hansıdır? Lisan, cihad lisan. Cihad iki növdür. Cihad sinən və cihad lisan. Qılıncla olan cihad, bir də elmlə olan cihad, dillə olan cihad, qələmlə olan cihad. Və qələmlə olan cihad asıldır, əsasdır. O birisi nədir? O birisi faradır. Çünki məqsəd insanlara dinin çatmasıdır. Məqsəd insanlara elmin çatmasıdır. Və Allah Azza və Cəllə deyir, siz yəni bundan böyük savab ola bilməz. Məscidül Haramı tikməkdən böyük nə savab ola bilər? Yəni təsəvvür et, orada bir nəfər namaz qılsa 100 min savabı var. Və bir namazını gör neçə namazlar qılınacaq və neçə milyonlar orada namaz qılacaq. Və Məscidül Haramı tikmək, yəni savabını insan təsəvvür edə bilməz. O qədər böyük savablar var. Milyonlar, milyardlar bu qədər savablardır. Allah Azza və Cəllə buyurur ki, Allaha iman, yəni elm və Allaha dəvət, insanlara elmi yaymaq ondan da güclü savabdır, ondan da böyük savabdır. Sübhanallah. Ona görə çalış ki, kimsə elm öyrənsin, çalış ki, kimsə elm tələbəsi olsun, çalış ki, kimsə insanlara tohidi yayan olsun və ya o işdə sən ol, ya o işə yardım edənlərdən ol, ya o işdə o olanlara yardım edənlərə yardım edənlərdən ol. Necə ki, Əli radiyallahu anhu deyir, ya alim ol, ya elm tələbəsi ol, ya da soruşan ol. Dinə badə dördüncüsü olasan. Yəni, bu, heç birindən sən payın yoxdursa, vay sən halına. Və təəssüf ki, bəzi insanlar nəinki bu üçündəndir, hətta onlara gedən yolun qarşısını kəsəndir, qutta tariqdir. Yol kəsəndir, sübhanallah. Və bugün sizinlə inşallah götürmək istədiyim mövzu yəni, Nasr surəsindən olan faydalardır. Şeyx Useymi, hafizahullah, Nasr surəsindən 40 fayda çıxarıb. Təbii ki, Nasr surəsi 3 ayət. İzə cəə nəsr. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İzə cəə nasrullahi vel fəth və ra'eytən nase yedxuluna fi dinillahi afwaca fəsebbih bihamdi rabbike vəstəğfirhu innehu kana tevvaba. 3 dənə ayə və bu ayədə deyərdim ki, 40 yox, minlərlə faydalar var. Və insanlar qiyamət gününə qədər elm qaldıqca bu o faydalar çıxacaq ortaya. Və Allah Azza və Cəllə kimə açacaqsa o çıxacaq, çıxaracaq. Və elə gecikdirmədən birinci fayda odur ki, yəni tərcüməsi odur ki, məalının tərcüməsi İzə cəə nasrullah vəl fəth. Allahın yardımı, nasrı və fəth gəldikdə və ra'eytən nas yədxuluna fi dinillahi əfvaca. Və sən insanları görəndə ki, onlar yəni toplum-toplum Allahın dininə girirlər, fəsəbbih bihamdi rabbik. Rəbbini həmd et, təsbih et. Vəstəğfirhu, ondan istiğfar et. İnnehu kana təvvabə. Həqiqətən Allah təvvabdır, bağışlayandır. İndi bu məclisdə nə qədər çatdırarıq, çatdırarıq. Çatdırmayanda inşallah Allahın müvəffəqiyyəti ilə gələn məclislərdə götürərik. Və baxın, birinci fayda odur ki, Allah Azza və Cəllə ənəllah yansuru rusuləhu əvliya. Quran-ı Kərimdə izə gəlirsə, bu bir mövzudur. Quran-ı Kərimdə izə harfı gəlirsə, bu bir mövzu. Alimlər deyirlər ki, əgər Quranda izə hərfi gəlirsə, o mütləq baş verəcək və ya çox baş verən bir şeydir. Quran-ı Kərimdə izə gəlirsə, izə hərfi, o mütləq baş verəcək və ya çox baş verən bir şeydir. Amma in gəlirsə, in hərfi, bunlar hamısı şərt mənasındadır, deyilmi? Bu, ya az baş verir, ya da heç baş verə bilməz, mümkünsüzdür. Aydındır bu fayda. Bax, bu Allah Azze ve Celle burada nə deyir? Deyir, İzə cəə nasrullah. Yəni, bu faydanı oradan götürüblər ki, mütləq Allahın peyğəmbərlərinə, mütləq Allahın övliyalarına, mütləq Allahın mömin qullarına yardım gələcək. Həmişə ey mömin, qəlbini açıq et, rahat et. Allah haqqında yaxşı zəndə ol ki, mütləq sənə yardım gələcək. Mütləq Allahın dininə yardım gələcək. Və heç vaxt zənn etmə ki, Allahın dini yavaş-yavaş zəifləyəcək. Xeyr, mütləq yardım gələcək. وَلَنْ يَجْعَلِ اللّٰهُ لِلْكَافِرِينَ عَلَى الْمُؤْمِنِينَ سَب۪يلًا. Yəni Allah Azze ve Celle deyir ki, heç vaxt Allah kafirləri möminlər üzərində mütləq qələbə çaldırmayacaq. Heç vaxt. Ola bilər, müəyyən vaxtlar möminlər büdrəyəcək. Amma həmişə İzə cəə nasrullahi vəl-fəth. Həmişə Allahın yardımı gələcək. Və sən bu ilə sevin, bu Allahın vədidir. Və digər izə, yəni Quranda baxsaq, misal üçün Allah Azze ve Celle buyurur ki, Kutibə aleykum izə hadara ahadukumul mevtu in tərəkə xayran vasiyyə lil valideyn və əl-əqrabin əl-əhyə. Deyir ki, bax nə deyir? Kutibə aleykum izə hadara ahadukumul mevt. İzə ilə gəldi. Yəni sizə mütləq ölüm gələcək. İzə ilə gəlir. Sən mütləqdir. Ölüm gəlməyən insan varmı? Sən Allah da izə. Amma nə deyir? İn tərəkə xayran il vasiyyə. İn tərəkə, yəni hər ölən adam miras qoyub getmir ki. Elə adam var ki, heç nə qoyub getmir. Sən deməli, in nə olur? Çoxu insanlar görsən ki, hətta çox miras qoyub getmir. Burada miras əsas, görsən, az insanlar qoyub gedir. Ona görə deyir, in tərəkə xayran il vasiyyə. İni sanki az baş verən bir şey kimi gətirir. Və həmçinin Allah Azze ve Celle buyurur ki, فَاِذَا اُحْصِنَّا فَاِنْ اَتَيْنَ بِفَاحِشَةٍ. Ki, o qadınlar fəin uhsinnə, onlar deyir, namuslu olsalar, fəizə ilə gətir. Yəni, o deməkdir ki, bu. Qur'anın bəlağətinə, Qur'anın gücünə bax. Sübhanallah. Allahın elminə bax. Yəni, əksər qadınlar ismətli olur, iffətli olur. Fəizə uhsin. Sonra birdən, yəni Allah Azze ve Celle fuhuş işi zikr edək, və in ətəynə bi fahişə. Yəni, az qadınlar olur ki, fuhuş işlə məşğul olur. Fikir verirsiniz. Deməli, fikir verirsiniz, bu ayət də Allah Azze ve Celle yəni izə ilə ini bildirib bizə. Və həmçinin Allah Azze ve Celle buyurur ki, Ya eyyuhellezine amenu izə qumtum iləs-salah. Yəni namaza insan tez-tez durur. Nə deyim? Amma cunubu deyəndə, cunub halı tez az baş verir. Deyir ki, və in kuntum cunubən fattahharu. Fikir verirsiniz. Yəni cunub halı az baş verir. Onu Allah da inlə gətirir. Allahu akbar. Görün Qur'anın yəni incəliyinə, görün Qur'anın bəlağətinə. Mümkün deyil ki, istəyir hər hansı bir ateist olsun, istəyir hər hansı bir mulhid, Allahın dinindən uzaq olan və yaxud bəzi savadsız Qur'ana keçmişlərin nağılları deyən, hansı ki, hətta Peyğəmbər sallallahu aleyhi və səlləm vaxtında da bu deyilirdi. Onlar Qur'anın bu qaydalarından məhrum miskin kəslərdir. Ona görə onlar belə böhtanlar atdılar. Həqiqi onlardan səmimi olanlar bunları bilsə, vallahi iman gətirər. Çünki bəşərdən, yəni heç vaxt bəşər belə kəlam gətirə bilməz. Heç vaxt mümkün deyil ki, bəşər belə bir kəlam gətirsin. Deməli, Allah Azze ve Celle həmişə öz övliyalarına yardım edəcək. Və peyğəmbərlərə olan yardım iki növ olur. Və bəzən Allah Azze ve Celle onlara qılıncla və bəzən yəni qələmlə və yaxud da dillə Allah Azze ve Celle onlara yardım edir. Və ikinci fayda odur ki, cavaz zikril xas ba'dəl am ihtimamən bihi və ta'zimən li şə'nihi kəmə qalə Teala izə cəə nasrullah və fəth. Deyir ki, və xasdan sonra amın gəlməsinin icazəli olması. Xasdan sonra amın gəlməsinin icazəli olması. Yəni, Allahın yardımı ümumidir. Cavaz zikril xas ba'dəl am. Yəni, birinci am gəlir, sonra xas gələ bilər. O demək deyil ki, birinci xas gəlməlidir, sonra birinci am gəlməlidir, sonra xas gəlməlidir. İzə cəə nasrullah, nasrullah amdır, Allahın yardımı. Bu amdır, ümumidir. Vəl fəth, fətih xas. Burada fəth deyən nə qəsd olunur? Məkkənin fəthi. Ehtimamən bihi. Yəni Allah o yardıma, yəni ehtimam edərək birinci gətirib. Yəni İzə cəə nasrullah. Yəni bu ümumi nasırdır. Bu tək Məkkənin fəthi yardım deyil. Yəni, bütün Allahın yardımları var. Narahat olma, Allah Teala birinci onu gətirib. Və həmçinin faydalardan üçüncü fayda İnnə nasrallah qadimun. La yaxtəlifu anil müminin. Üçüncü fayda odur ki, Allahın yardımı mütləq gələcək və möminlərdən heç vaxt, yəni yan keçməyəcək. Çünki Allah Azza və Cəlle buyurur ki, İzə cəə nasrullah vəl fəth. Yəni Allahın yardımı gələndə. Yəni burada fikir ver, nəyə görə deyir mütləq qarşıdadır, mütləq qabaqda gələcək? Çünki izə harfı harfun zarfun liməstəqbələ minəz-zəmən. Gələcəyə işarə edən zarfdır. Və həmişə deyir ki, narahat olma. Sən nə vaxt sağsansa bil ki, Allahın yardımı qabaqdadır. Allahın yardımı qabaqdadır. Yəni izədən çıxan faydalardan biridir. Və həmçinin bu yardım, yəni bütün Allahın dostlarını əhatə edir. Təbii ki, Allahın dostları kimdir? Kimdir Allahın dostları? İki dənə şərti var onların. Hə? Mən kənə mu'minən təqiyyən kənə lillahi vəliyyən. Şeyxülislam İbn Teymiyyə rahimehullah deyir ki, kim Allahdan, Allaha iman edib, Allahdan qorxursa Allahın dostudur, vəlisidir. Allahın vəlisi olmaq üçün xavariqlər etməyə ehtiyac yoxdur. Yəni adətdən kənar işlər etmək, möcüzələr göstərmək şərt deyil. Allahın övliyası olmaq üçün iki şərt var. Allaha iman və Allahdan qorxmaq. Ələ innə əvliya Allahi la xavfun aleyhim və ləhum yahzanun əlləzinə əmənu və kanu yəttəqun. Bilin və agah olun ki, Allah Azza və Cəllə buyurur Quranda, Quran-ı Kərimdə deyir, bilin və agah olun ki, Allahın dostlarına, əvliyalara qorxu yoxdur, onlar heç kədərlənməyəcəklər. Onlar kimdir? Əlləzinə əmənu, iman gətirər və kanu yəttəqun, və Allahdan qorxanlardır. Və həmçinin dördüncü fayda deyir ki, ənnə nasra sıfətun min sıfətilləhi fəhuvə subhanahu ni'məl mövlə və ni'məl nasir. Ən-nasr Allahın sifətlərindən bir sifətdir. Yardım sifəti var Allah Azza və Cəllənin. Bax, burada Allah özünə o sifəti idafə edib. Faydaya bax. Deyir ki, İzə cəə nasrullah. Allahın yardımı. Bilirsiniz ki, bir şey, ümumən bu özü də bir mövzudur Quranda. Mudaf, mudaf ileyhi mövzusu. Bəzən Allah Azza və Cəllə bir şeyin şənini ucaltmaq üçün onu idafə edib özünə. Məsəl üçün, burada yardımı ucaltmaq üçün, yəni bu yardım elə bir yardım olacaq ki, siz bu yardımdan narahat olmayacaqsınız. Subhanallah. Faydaya bax. Ona görə özünə idafə edib. Yəni bu Allahın yardımıdır. İzə cəə nasrullah. Bu yardımı Allah təzim edib ucaldıb. Amma bax, Allah Azza və Cəllə bəzən bəzi şeyləri alçaldıb mudafla. İdafə olunduğu şeyə nisbətdə. Bax, nə deyib? Deyir ki, ələ innə hizbə şeytan humul xasirun. Deyir ki, şeytanın hizbi əsl ziyana uğrayanlardır. Vallahi billahi tallahi. Kim ki şeytana tabi olub, mütləq uduzacaq. Və mütləq də uduzub həmişə. Heç vaxt göstər şeytanın dostlarından, göstər o ateistlərdən, göstər mulhidlərdən, bidət əhlindən Allahın ucaltdığı kəsləri. Yoxdur. Subhanallah. Hətta bəzilərinin, hətta götür bidət əhli olsun. Onların belə müəyyən kitabları, müəyyən faydaları ümmətə xeyirli olduğu üçün ucalsa da ömürlərinin axırında onlar öz-özlərini alçaldıblar. Deyiblər, indiyə qədər boş işlərlə məşğul olmuşuq. Necə ki, Əşarilərin imamları Razi və həmçinin Cüveyni, onlar hamısı peşman olublar ki, nə oldu biz yəni kəlam əhlində, kəlam elmində, yəni kəlamda biz batdıq. Yəni, heç bir fayda da əldə etmədik. Və eləcə də heç bir mulhidin, heç bir ateistin indiyə qədər adı ucalmayıb. Ancaq Allahın dostlarının adı ucalıb. Ona görə əgər Allah Quranda bir şeyi özünə idafə edibsə, bu şey iki növ ola bilər. Birinci, idafətu as-sifə iləl mevsuf. Sifətin, vəsfin, vəsflənə olunan izafəsi. Buna qayda necədir qayda? Qayda necədir? Kim deyər? Əgər bir şey öz özlüyündə olan bir şeydirsə, öz özlüyündə bu mövcud olan bir şeydir. O Allaha izafət olunursa, Allaha nisbət olunursa, o şərəf babındandır, təşrif babındandır. Misal üçün Allahın evi, Beytullah və Allahın dəvəsi. Məsələn, evdir, dəvədir, bu öz özündə mövcud olan bir şeydir. Yəni nəyəsə bağlı deyil bu mövcudluğa. Bu hansı babdandır? Şərəf. Yəni Allah deyəndə ki, mənim evim, Allahın məscidləri, Allahın evi, Allahın dəvəsi onun şərəfli olmağını bildirir. Amma deyəndə Allahın yardımı, yardım öz özlüyündə olan bir şeydirmi? Yox. Yəni izafətü sifə iləl məvsuf. Sifətin məvsufa, vəsfin vəsflənənə olan idafəsidir. Deməli Allahın yardım sifəti var. Allah nə gözəl yardım edəndir və nə gözəl Mövladır Subhanahu və Teala. Beşinci fayda enne men nasarallaha nasarahullah. Və beşinci fayda odur ki, kim Allaha yardım edərsə, mütləq Allah da ona yardım edər. Bu fayda hardan çıxır? Fə innən nəbiyyə sallallahu əleyhi və səlləm qamə bi nusrati tauhid və təhqiqil ubudiyyə. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm tauhidi gerçəkləşdirmək, tauhidə yardım, yəni ibadətin, ubudiyyənin gerçəkləşməsi haqqında bütün səylərini qoyub ortaya çalışıb və axırda da Allah azza və cəllə ona yardım etdi. Yəni fə nasarahullah və Allah da ona yardım etdi. Kəmə qalə Teala və huve va'dullahil haqq. Deyir ki, bu da Allahın vədi, haqq olan vədi. İntansurullaha yansurkum. Əgər siz Allaha yardım etsəz, Allah da sizə yardım edəcək. Və sonra bax, və yusabbit aqdamakum. Və sizin qədəmlərinizi, ayaqlarınızı möhkəm edəcək. Deməli, insan nə qədər möhkəmlənmək istəyirsə, Allahın dininə yardım etməlidir. Allahın dininin yayılmasına yardım etməlidir. Həmçinin altıncı fayda ixtisas Nasrullah bil kəməl və təməm. Allahın yardımının kamilliklə vəsf olunması. Fəhuvə zafarun la naqsa fihi. Bu elə bir yardımdır ki, zəfərdir ki, heç bir naqislik yoxdur. Keyfələ, necə ki olmasın, vallahu xayrun nasirin. Allah yardım edənlərin ən xeyirlisidir. Allah yardım edənlərin ən xeyirlisidir. Kəmə qalə Teala, necə ki Allah azza və cəllə buyurur, Bəlillahu mevlakum və huve xayrun nasirin. Deyir ki, Allah sizin yardımçınızdır və yardım edənlərin ən xeyirlisi Allah azza və cəllədir. Deməli, Allahın yardımı ən xeyirli yardımdır və burada heç bir naqislik yoxdur. Və həmçinin yedinci fayda, Ənə nasrallah li əvliyaihi yəstəvcibu minhum təhqiqa ubudiyyətihi. Bax, burada diqqətli olmaq lazım. Əgər biz Allahın yardımını istəyiriksə, Allahın yardımı ubudiyyənin, Allaha olan ibadətin gerçəkləşməsinə bağlıdır. Bu fayda buradan çıxıb, deyəcəm hardandır. Deyir ki, və lihəzə zəkərə ismu Allah. Zəkərə ismə Allah. Çünki Allah burada öz Allah adını zikr etdi. Nəyə görə? Fi qovlihi izə cəə nasrullah. Allahın yardımı. Görürsən, Quran-ı Kərimin hər sözü minlərlə faydadır. Təsəvvür et. Demədi, İzə cəə nasrur rahman. İzə cəə nasrur rahim. Demədi. Dedi, İzə cəə nasrullah. Bildirərək ki, bu Allahın yardımıdırsa, sən də o Allahı onu nə eləməlisən? İbadətində təzim etməlisən ki, o yardım sənə gəlsin. Bəzən biz deyirik, niyə müsəlmanlara Allahın yardımı gəlmir? Çünki ubudiyyənin təhqiqi yoxdur ona görə. Allah bu ayədə bizə deyir ki, nə qədər ubudiyyəni təhqiq etsən, fərd olsun, cəmaat olsun, ölkələr olsun. O yardım onda gələcək Allahın. Nə qədər ki, ibadət vəsfi güclənir, tohid vəsfi güclənir, insanlar yalnız Allaha ibadət edir, ona heç bir şey şərik qoşmur, onda Allahın vədi gerçəkləşəcək. Və necə ki, bizdən qabaqki ümmətlərə baş verib. Vəadallahu ləzina amanu minkum və amilus-salihat la yəstəxlifənəkum fil ard kəmə istəxlefəl-ləzina min qablikum. Deyir ki, Allah sizdən iman edib salih əməllər edənlərə vəd edib ki, yer üzərində istixləf, möhkəmlik, xəlifəlik vəd edib. Allahın yardımı. Kəmə istəxlefəl-ləzina min qablikum. Sizdən qabaqkilər necə ki, bunu etmişlər. Bax, bizdən qabaqkilər güclü tohid əhli idilər. Elə tohid əhli idi ki, onların tohidi əziyyətli idi. Amma biz bugünkü gündə tohidə əməl edib ləzzət alırıq. Amma onlar əziyyət üzərində idi. Necə ki, İmam Buxari və Müslimin rəvayət etdiyi hədisdə, bilirsiniz, bir dəfə Bəni Əsəd qəbiləsi Səd ibn Əbu Vaqqası qınayırlar. Deyir, o bizim Namazı vaxt-vaxtında qıldırmır. Şikayət edirlər Omar İbn Xattab radiyallahu anhuya. Namazı vaxt-vaxtında qıldırmır. Sonra nə deyirlər? Deyir ki, bizlə maraqlanmır. Bəni Səədin hakimi idi. Səəd ibn Əbu Vaqqas, cənnətlə müjdələnən sahabə. Səəd nə deyir? Səəd deyir ki onlara, deyir, Sübhanallah, deyir, İslamda deyir, ilk oxu Allah yolunda atan mən olmuşam. Peyğəmbər sallallahu aleyhi ve səlləmlə yarpaq yeyib cihada getmişik biz. Yarpaq yeyib döyüşmüşük. Və üzr istəyirəm, deyir, ayaq yoluna gedəndə də qoyun kimi qığ edərdik biz. Yarpaq yeməkdən. Və sonra da Bəni Əsəd çıxsın bizi namaza görə qınasın, İslama görə qınasın. Yəni, demək istəyir ki, yəni sizin, yəni onlar Səəd ibn Vaqqasla iman müqayisəsində heç nə olublar. Yəni Səəd bu əməllərini deməklə deyir ki, yəni biz belə Allaha ibadət eləmişik, siz indi yəni bu şeyləri görməmisiniz. Baxın, necə Allahın dininə yardım edənlər olub. Yarpaq yeyib, yarpaq yeyib Allahın peyğəmbərinə yardım ediblər, döyüşüblər. Allahu akbar. Çalışıblar. Bugünkü gündə biz kabab yeyib döyüşmək istəmirik. Yəni döyüşmək deyəndə təbii ki, Allahın yoluna dəvət, insanlara haqqı çatdırmaq, dəvət etmək, elm öyrənmək, elmi insanlara yaymaq, elm tələbələrinin sayını çoxaltmaq və s. Və bilirsiniz ki, və həmçə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, yəqulu fi duaihi və nasara abdə. Harda keçir bu nasara abdə? Kim deyər? Nasara abdəhu. Ha, şeyx, harda keçir? Nasara abdə. Duası. Ha, Ümrədə. Ha, ha, Səfər Ümrədə. Nasara abdə. Həzəməl əhzəbə vahdə. Əhsən. Şeyx. Bax, nasara abdə sözü nə deməkdir? Bax, burada yenə usuli qayda var. Abdəhu mufrad mudaf yədullu aləl umum. Mudafdır, təkdə gəlib. Ümumiliyə dəlildir. Yəni, sən Allah, bax, kimə nisbət olunub? Allaha. Sən ubudiyyə vəsflərinin hamısını nə qədər təhqiq edəcəksən, yəni ubudiyyə vəsfləri nə qədər təhqiq olunacaq, o qədər sənə nasır gələcək. Nasara abidəhu. Yəni, o öz quluna yardım edir. Yəni, ubudiyyə vəsflərini tam, kamil edən quluna yardım etdi o. Deməli, insana gələn yardım nəyə görə gəlir? Onun dininə görə gəlir. Onun təqvasına görə gəlir. Bax, Quran-ı Kərimdə təqva ayələrinə. İn təttəqullah yec'al lekum furqanen. Əgər Allahdan qorxsa, sizə haqqı batildən ayırd edən dəlil verər. Və həmçinin Allah azza və cəlle buyurur, Və men yettəqilləhə yec'al lehu məxrəcə. Həmçinin Allahda başqa ayədə və yec'al lehu min əmrihi yusra. Yəni kim Allahdan qorxarsa, Allah ona çıxış yolu açar. Kim Allahdan qorxarsa, ona furqan verir. Kim Allahdan qorxarsa, Allah işini asanlaşdırar. Belə ayətlər çoxdur. Ona görə alimlər deyir ki, kim əgər elə başa düşübsə, yəni ruzi təqvaya bağlı deyil, bu adam deyir, hələ ruzini başa düşməyib. Hələ ruzini başa düşməyib. Yəni, ruzi məsələsi təqva ilə, təvəkküllə möhkəm bağlılığı var. Allah bizi müvəffəq eləsin. Və həmçinin Səədi rahimullah, bax, buna oxşar fayda deyir öz Qavaid-ül Hissən kitabında. Deyir ki, Allah azə və cəllə buyurur Quran-ı Kərimdə, deyir, Əleyhisəllah bikəfin abdəhu. Əleyhisəllah bikəfin abdəhu. Allah öz quluna kifayət deyilmi? Bax, abdəhu. Deyir, ubudiyyə vəsfini nə qədər insan təhqiq edərsə, o qədər Allahın kifayət etməsi, o qədər Allahın yardımı gələcək. Subhanallah. Və həmçinin 8-ci fayda Ənə fəthə Məkkətə huvə a'zamu fəthin fil İslam. Məkkə fəthi İslamda ən böyük fəthlərdən biridir. Lənnə Nəbiyyə sallallahu aleyhi ve selləm ləm yu'mar fi qəzəvatihil uxra bimə umira bihi fi həzihi sura. Əqibə fəthə Məkkətə. Deyir ki, çünki Peyğəmbər sallallahu aleyhi ve selləm bu fəthdən sonra əmr olunduğu kimi bu surədə başqa fəthlərdən sonra əmr olunmayıb. Bu o deməkdir ki, Məkkə fəthi ən böyük fəth sayılır. Çünki bu fəthdən sonra nədir? Allah azə və cəllə. Deyir ki, fəsəbbih bihamdi rabbikə vəstəğfir. Deyir, heç bir fəthdən sonra Allah Bu əmri verməyib. O deməkdir ki, Məkkə fəthi ən böyük fəthdir. Və həmçinin Ət-Təsiə 9-cu fayda Ənə zikrə ba'də afradil ammi la yenfi umuməhu. Deyir ki, bu da usulü qaydadır. Deyir ki, amın fərdlərinin zikr olunması amın ümumiliyini nəfi etmir, inkar etmir. Nə deməkdir bu? Nə fayda çıxır buradan? Burada deyir ki, Allah Azze və Cəllə fikir və yenə bir sözdə fayda var. Qur'anın hər sözündə nə qədər faydalar var. İzə cəə nasrullahi vəl fəth və rəaytən nəs. Ən-nəs burada əlifləmlə gəlib. Əlifləm ümumidir. Yəni istiğraqiyyədir. İstiğraqiyyət isə deməli bütün insanları burada nəzərə alır. Burada bütün insanları nəzərə alması bu, o demək deyil ki, xasları yəni xüsusini inkar edir. Zikr ba'd afradil am la yenfi umuməhu. Amın bəzi növlərinin, yox, üzr istəyirəm. Bu fayda onu demək istəmirəm. Deyir ki, zikr burada onu demək istəyir ki, yəni burada təfsirində İbn Abbas nə deyir? Gələn insanlar kimlər idi? Bu surə İslamın axırlarına yaxın olan surələrdən deyil mi? Peyğəmbər sallallahu əleyhi və səlləmin faydalardan biri də odur ki, ölümünə dəlildir bu. Yəmən cəmaatı, bütün cəmaatlar hamısı döyüşlə, müharibələrlə İslamı qəbul ediblər. Yeganə cəmaatdır ki, Yəmən əhli onlar döyüşsüz, davasız təslim oldular. İbn Abbas deyir ki, radiyallahu anhümə, burada ən-nəs deyəndə təfsirdə nə gəlir? Yəmən əhli qəsd olunur. Yəmən əhlinin xüsusiləşməsi o deməkdir ki, bütün insanlar deyil. Çünki onlardan başqaları da İslama gəlib toplum-toplum girirdilər. Toplum-toplum İslama girirdilər. Və həmçinin faydalardan odur ki, ən xayral vufud, yəni bu surədən çıxan faydalardan biri də odur ki, ən xeyirli dəstələr, ən xeyirli İslama girən dəstə-dəstə insanlar, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin ömrünün axırına yaxın Yəmən cəmaatı idi. Nəyə görə? Çünki bu ayədə təfsirdə İbn Abbas onları zikr edib. Deyir ki, onlar ən xeyirli cəmaatdır. Ona görə onlar gələndə Peyğəmbər sallallahu əleyhi və səlləm görün nə deyir? İbn Abbas nə deyir? Deyir ki, cəəl fəthu. Deyir, fəth gəldi. Yəni, fəth olundu. Deyir ki, və cəə nasrullah. Allahın yardımı gəldi. Və cəə əhlül Yəmən. Deyir ki, Yəmən əhli gəldi. Subhanallah. Yəni, gör Allahın fəthi, Allahın yardımı və Yəmən cəmaatı gəldi. Gör nəyi nəyə idafə edib. Yəni, Yəmən cəmaatının o qədər fəziləti var. Və həmçinin 11-ci fayda bəyanu fadli əhlil Yəmən. Yəmən əhlinin fəziləti. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm onları tərifləyib və buyurub ki, qovmun raqiqatun qulubuhum. Qövm yumuşaq qəlblidirlər. Allahu akbar. Nə gözəldir yumuşaq qəlbli olan insanlar. Peyğəmbər sallallahu əleyhi və səlləm Yəmən əhlini tərif. Həqiqətən Yəmən cəmaatı indi də elədir. Əksər Yəmən cəmaatı yoxsa nə olur? Yumuşaq, sakit. Allahu akbar. Nə gözəl vəsfdir bu. Nə pisdir sərt olmaq. Vallahi, bütün xeyirlər yumuşaq olmaqdadır. Bütün xeyirsizliklər sərt olmaqdadır. Vələv kuntə faddan qalizal qalbi lənfaddu min havlik. Lənfaddu min havlik. Əgər sən sərt olsaydın, yanından dağılıb gedərdilər. Ətrafından çıxıb gedərdilər. Ona görə bax nə deyir? Qovmun raqiqatun qulubuhum. Qəlbləri incə, leyyinətun qul, yumuşaq qəlbli. Əl-imanu yəmənin. Deyir ki, əsl iman yəməndir. Vəl-hikmətu yəməniyyətun. Hikmət yəmənlidir. Vəl-fiqhu yəmənin. Fiqh də yəmənlidir. Yəni, hamısını Yəmənə bağlıdır. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisində böyük faydalar var. Əslində, bu hədis böyük bir dərsdir əslində. Nə deyir burada? Yəni, fikir versəniz, Allah Azze və Cəllə Quran-ı Kərimdə buyurur ki, وَلَقَدْ بَعَسْنَاكَ وَلَقَدْ أَرْسَلْنَاكَ رَحْمَةً لِلْعَالَمِينَ. Düzdür, şeyx? Aynen. Deyir ki, biz sənə aləmlərə rəhmət olaraq göndərmişik. Biz sənə aləmlərə rəhmət olaraq göndərmişik. Deməli, Peyğəmbər sallallahu əleyhi və səlləm aləmlərə rəhmət idi. Deməli, rəhmət elmin əsasıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, İmam Tabarani rəvayət elədiyi hədisdə deyir, Lə yədəallahu rəhmətəhu illə alə qalbi rahimin. Allah öz rəhmətini yalnız rəhimli qəlbə qoyar. Sahabələr deyir ki, bax nə, Allah öz rəhmətini rəhimli qəlb. Elmin qabı haradır? Qəlb. Alimlər deyir ki, vəaul ilmi qalbun. Elmin qabı qəlbdir. Qəlbə rəhmət qoysan, orada elm inkişaf edəcək. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm la yədəullah rəhmətəhu illə alə qalbi rahimin. Allah rəhimli qəlbə öz rəhmətini qoyar. Onlar sahabələr deyirlər ki, ya Rasulallah, kulluna nərham. Biz hər birimiz rəhm edənik. Yəni bizim analarımız, atalarımız, övladlarımız biz rəhm edirik. Deyir ki, leysə rəhmətəkum xassa. Deyir ki, sizin xüsusi rəhmətinizi qəsd etmirəm. Yaxınlarınıza olan, istədiklərinizə olan, sizə fayda verən insanlara olan rəhməti yox. Vəlakin rəhmətən nəs kəffətən. Bütün insanlara rəhm eləməlisiniz. Bütün insanlara. İrhamu mən fil ard yerhamukum mən fis səmə. Er-rahimun yerhamuhumur rahman. Göydəkilər, yerdəkilərə rəhm edin ki, göydəki də sizə rəhm etsin. Allahın göydə olmağının isbatı. Və həmçinin Er-rahimun yerhamuhumur rahman. Rəhm edənlərə Rəhman rəhm edər. Əgər istəsən Rəhman sənə rəhm etsin, sən də rəhimli ol. Bütün məxluqata qarşı, bütün məxluqata. Ona görə rəhimli olmaq əhl-i sünnə vəsflərindəndir. Şeyxülislam İbn Teymiyyə rahimehullah deyir ki, əhl-i sünnə vəl cəmaa arhamun nas lin-nas. İnsanların insanlar üçün ən rəhimliləridir. Diqqət elə bu vəsfə. Əgər sən insanlara rəhm etmirsənsə, vallahi səndə əhl-i sünnənin böyük vəsflərindən biri yoxdur. Quran, sünnə və alimlərin sözlərinə görə. Necə ki, Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, arhamun nas lin-nas. İnsanların insanlar üçün ən rəhimliləri əhl-i sünnə və cəmaa sələflərdir. Sələflərdən rəhimli insanlar ola bilməz. Kim ki rəhm etmir, bil ki sələfi deyil o. Hətta ən azından o məsələdə sələfi deyil. O çıxıb o məsələdə sələfin yolundan uzaqdır. Nə qədər özünü sələfə nisbət etsə də. Çünki sələf tək etiqadla olmur, tək əxlaqla, sulukla, ədəblə də olur. Biri etiqadı ilə öyünsək, mən sələfəm, əxlaqı sələfin yolundasa sələf sayılmır o insan. 100 dəfə desin, milyon dəfə desin, mən sələfəm. Yox, sələf əxlaqı ilə tanınır. Bax sələfin əxlaqına. Sələf kimdir? Sahabə, tabiin, ətba'ut tabiin. Bax onların əxlaqına, gör necə olublar. Və həmçinin nə deyir Şeyxülislam? Aqrabun nas lil haqq. İnsanların haqqa ən yaxın olanı da əhl-i sünnə və cəmaa sələflərdir. Allah bizi onlardan etsin. Və bitirirəm inşallah, çox yormayacağım sizi. El-faidətü saniyə aşara. 12-ci fayda ennel am qad yutlaqu və yuradu bihi ba'd afradihi. Deyir ki, bəzən am deyilir və o ilə amın bəzi xasları, əfradları, fərdləri nəzərdə alınır. Bu, yəni çox gözəl faydadır. Və bəzən görürsən, o Qur'anı təyin edən insanlar Qur'anın qavaidlərini bilmədən Qur'ana təyin edirlər. Amma əslində Qur'an onların hamısına cavab verib. Misal üçün, burada nə deyir? Burada deyir ki, fənnəs, ənəs deyəndə bütün insanlar girir bura. Düzdürmü? Amma diqqət elə, burada çox gözəl fayda var. Diqqətli ol, rəakallah. Deyir ki, burada ənəs deyər, və rəeytən-nəs. Deyiləndə əslində ərəb dilinə görə bütün insanlar. Amma burada bütün insanlar mı qəsd olunur? Xeyr, kimlər qəsd? İman edənlər qəsd olunur. Və həmçinin burada faydalardan biri odur ki, Allah Azza və Cəllə əlifləmlə, təriflə vasf bildirir. Yəni, əsil insanlar, iman gətirənlərdir. Ona görə Allah Azza və Cəllə başqa ayda nə deyir? Deyir ki, və izə qilə ləhum əminu kəmə əmənən-nəs. Deyir, onlara deyiləndə ki, insanlar kim iman gətirən, yəni əsil insanlar iman gətirən insanlar. O birisilər əsil insan deyil. Çünki Allah onlardan o insanlıq vəsfini istəmir. Əsil insanlıq vəsfi Allahın buyurduğu kimi yaşayan insanlardır. Təsəvvür et. Ona görə İmam Əhmədə deyəndə ki, əsil insanlar kim deyə alimlər. Allahu akbar. Fikir ver. Ha, ona görə əsil insanlar müsəlmanlardır. O birisilər əsil insan deyil. Qurana görə. Yəni özümüz demirik. Quran deyir bu qaydanı. Deyir ki, ona görə zikr ba'd afradır amdır burada. Yəni xüsusi insanlar qəsd olunur. Bütün, yəni bütə ibadət edən müşriklər, kafirlər, münafiqlər yox, müsəlmanlar qəsd. Yəni müsəlmanları görsən ki, dəstə-dəstə Allahın dininə girir. Bu həmçinin digər bir ayətdə də bu fayda var. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmə bir nəfər gəlib deyir ki, hazırlaşın insanlar sizə dəstə-dəstə yığılıb sizə qarşı döyüşməyə. Allah azza və cəllə buyurur ki, فإذا necə idi şeyx ayə? Və izə qilə ləhum Ənən-nəs qad cəma'u ləkum fəxşəv. Nə idi? Ənən-nəs qad cəma'u ləkum fəxşəvhum. Deyir, insanlar sizə qarşı yığışıb, onlardan qorxun. Onu gəlib deyən bir nəfər idi. Bir nəfər o söz demiş. Amma Allah Teala bir nəfərə insanlar deyir. Alimlər deyir ki, bu zikr ba'd afradil amd. Yəni amın, amı yox, amın bir fərdini qəsd etməkdir burada. Yəni o hadisəyə diqqət olunsun deyə. Nə dedi? Fəzədəhum imanə. Peyğəmbər sallallahu əleyhi və səlləm imanı artdı onda. Nə dedi? Nə dedi? Və qalu hasbunallahu və ni'mel vəkil. Və onlar deyirlər ki, Allah bizə kifayətdir, o nə gözəl vəkildir. Və bu fayda ilə də inşallah bitiririk. Deyir ki, 13-cü faydada ənə duxulən nəs fi dinillah nov'an. İnsanların Allahın dininə girməsi iki növdür. İnsanların Allahın dininə girməsi iki növdür. Birinci odur ki, duxul iltizam bi hukmihi. Deyir, onlar Allahın hökmünə iltizam olaraq, qəlbdən razılaşaraq girənlərdir. Qəlbdən razıdırlar. Və zahirən və batinən Allahın dininə giriblər. Bunlar kimlərdir? Müsəlmanlar bunlardır. Amma ikincilər onlardır ki, duxul, biri var duxul iltizam, biri var duxul ilzam. Duxul iltizam odur ki, zahirən və batinən insan müsəlmandır. Duxul ilzam odur ki, zahirən müsəlmandır, daxilən müsəlman deyil. Necə ki, Məkkə fəth olunanda bəziləri girdilər, amma ilzamla girdi. Yəni, istəmirdi İslamı. Amma zahirəndir ki, müsəlmanam canını, malını qorumaq üçün. Aydınmı? Və inşallah o biz faydaları da gələn dərslərdə davam edərik. Allah müvəffəq eləsin. Allah bir daha doğrusunu. Subhanəkəllahumma hamdika əşhədu en la ilahe illə ente əstəğfiruke və etûbü ileyk.